əməkdaşımız Elmir Məmmədov qəza yerindədir, bizimlə birbaşa bağlantıya çıxır. Hər vaxtınız xeyir Elmir, qəzanın təfərrüatlarını sizdən eşidək, buyurun. Hər vaxtınız xeyir olsun. Bəli, sizin də qeyd etdiyiniz kimi bu günlərim səhər saatlarında Dövlət Sərhəd Xidmətinə məxsus helikopter poligon zamanı helikopter qəzaya uğrayıb. Həmən hazırda biz həmən ərazidəyik. Ərazi isə Xızı rayonunda ərazisində yerləşən Qara Heybət adlanan poligondadır. Bununla bağlı hazırda Dövlət Sərhəd Xidmətinin rəhbər şəxsləri və Baş Prokurorluq hadisə ilə bağlı əməliyyat tədbirləri aparırlar. Qeyd etmək istərdim ki, 14 nəfər hərbi qulluqçumuz həlak olub. Daha tərəfli isə bura ilə bağlı növbəti buraxılışlarımızda sizlərə və tamaşaçılarımıza məlumat verəcəyik. Bizdən hələ ki, bu qədər. Təşəkkür edirik Elmir. Bu arada Dövlət Sərhəd Xidmətinin